Koroğlu dastanından Düratın itməy qolu. Yenə də yaz ayları gəlmişdi. Çənlibildə başqa bir aləm var idi. Hər tərəf al yaşla bürünmüşdü. Elə idi, elə idi ki, gül-gülü, bülbül-bülbülü çağırırdı. Necə deyərlər, lalələr bənövşələrə göz vururdu. Sıldırım qayalarda xınalı kəkiklər qaqqıldaşırdı. Bülbüllər Koroğlunun səsinə səs verirdi. Çənlibelin ətəklərində ot adam boyu qalxmışdı. Koroğlunun ipə sapa yatmayan, qoruq qaytaq bilməyən ayğırları ilxı ilə göy ota buraxılmışdı. Koroğlu bu yaz Düratı da ilxıya qatdırmışdı. Dürat ola, çöl ola, xam dəli ayğırlar ola. Olmuşdu dəli sov bir şey. Day bir atla da yola getmirdi. Çəkikləşirdi, qapışırdı, vuruşurdu. Day o necə deyərlər, ilxını götürmüşdü başına. Eləmişdi ləlik giriyan. Yenə də günlərin bir günündə Düratın nadinçliyi tutdu. Başladı ayğırlarla gizişməyə. De birini vurdu, birini qapdı. Axırda hamısını qabağına qatdı. Çənli bildən aşağı töküb, qovmağa başladı. İlxının ağzı düşdü çöl bərri biyabana. Get ha get, get ha get, ilxı dağlar aşdı. Düzlər keçdi, yamaclar dırmandı. Enişlər indi, gəlib Ballıcada Qaraxan deyilən bir xan var idi. Onun qorğuna doldu. İndi eşit Qaraxandan. Qaraxan əzazil bir xan idi. Çox az adam tapılardı ki, onun əlindən sinəsi dağlı olmasın. Özü də yaman tamahkir idi. Kimdə bir yaxşı şey görsəydi, ya xoşla, ya hilə ilə, ya da ki, bunların heç biri baş tutmayanda zorla tutub əlindən alardı. Day camad onun əlindən zinhara gəlmişdi. Hər yerdə özünü elə göstərirdi ki, güya İran padişahının qohumudur. Odur ki, qorxudan heç kəs ona bir söz deyə bilmirdi. Elə ki, Koroğlunun ilxısı gəlib onun qoruğuna doldu, nökərlər gəlib əhvalatı Qaraxana xəbər verdilər. Qaraxan o saat hökm elədi ki, ilxını hayliyib gətirsinlər. Qaraxanın adamları ilxını aparmaqda olsunlar, sənə kimdən deyim, Koroğludan. Koroğlu Çənlibeldə idi. Ələmqulu xanın yanından qayıdandan sonra hələ bir səfərə zada getməmişdi. Bir də ilxıçı Başıloğlu gəldi ki, bəs ilxı itib. Koroğlu əvvəl-əvvəl buna əhəmiyyət vermədi. Elə ki, eşitdi ki, bəs Dürat da itib. Qəzəbləndi. Elə bir nərə çəkdi ki, bütün Çənlibel titrədi. Dağlar, daşlar səs-səsə verdi. Dəlilər hamısı tökülüb gəldilər. Aldı Koroğlu, nə dedi? Hoydu dəlilərim, hoydu oğullar. Hardasa Düratım tapılsın gərək. Aman çəksin əlimizdən yağlar. Müxənnət obası çapılsın gərək. Durub mərd meydanda göstərirəm hünər. Qənimlər nərəmdən eyliyər həzər. At üstə sağ-sola işlədək şeşbər. Qoşun qayalara səpilsin gərək. Qoş yigit yalıyar özü öz qanın. Koroğlu hər yana işlər fərmanın. İndi bəy, paşanın, xotkarın, xanın dərisinə saman təpilsin gərək. Dəli Mehter tez atlandı. Dəlilərdən, mehterlərdən bir neçəsini yanına alıb, ilxını axtarmağa getdi. Amma səndəki ilxı hayanda idi ki, ilxı odur Qaraxanın qorğunda. Dəli Mehter axtarır Çənlibelin kövşənlərini. Hər yeri bir-birinə vurdular. Dağı, daşı əldən ayaqdan saldılar. Axırda kör peşman Çənlibelə qayıtdılar. Koroğlunun dərdi bir idi, oldu min. Dəlilər başladılar ona ürək-dirək verib, yoxşutmağa ki, ay Koroğlu, niyə bu qədər cəza-fəza eləyirsən? İlxıdır, görəsən ağzı hayana düşüb, çıxıb gedib, itməyəcək ki, harada olsa tapılacaq. Qorxudan kimsənin ilxına gözünün ucu ilə baxa bilər. Dəlilər çox dedilər, Koroğlu az eşitdi. Nə qədər elədilər, yovşumadı ki, yovşumadı. Elə olmuşdu ki, acığından bığlarını gəmirirdi. Nigar gördü, yox. Koroğlu soymaq bilmir, elə bil ki, yanmış kürədi, getdikcə qızır. Axırda dedi, ay Koroğlu, hirsənin də soymaq bilmirsən. İndi nə olub axı? İlxıdır, itib tapılar. Koroğlu Nigarın cavabında aldı görək nə dedi. Nigar, Düratın itməyi yandırır məni, yandırır. Əməyim zaya getməyi yandırır məni, yandırır. Alnımdakı qalın çatlar, düşmən görsə bağrı çatlar, candan əziz bədu yatlar yandırır məni, yandırır. Sinəmin düyünü, dağı, müxənnət meydan açmağı, mən dəliyə sataşmağı yandırır məni, yandırır.
yaradan boyuma yetə, bu müşkül mətləbim bitə, dürətdə qıratdan ötə, yandırır məni, yandırır. Koroğluyam, deyim düzü, saymaram əllini, yüzü, hər cayının tənə sözü, yandırır məni, yandırır. Söz tamama yetişdi. Nigar dedi, yaxşı da, axır ki, acıqlanmaqdan, dodaqlarını çeynəməkdən ki, bir şey çıxmayacaq. Tədbirin nədir, onu de. Koroğlu sazı döşünə basıb, bir də dəlilərə baxdı, dedi. İndi bir mərd dəli gərək, tapsın mənim düratımı. Bəslənəndə quzu kimi, miniləndə küratımı. Kişniyib meydanda gəzən, hərdən sağa sola süzən, düşmənin başın üzən bir ərsimiş nər atımı. Həmişə olan gücündə, şeşbər atla üstündə, hünər göstərib dar gündə düşürməyən ər atımı. Koroğluyam, yol güdərəm, düşmən bağrını didərəm, atdanlam özüm yedərəm, çəkin mənim qıratımı. Dəlilər hamısı qalxdılar ayağa, ləpirçilər düşdülər qabağa, Koroğlu özü də başladı geyinməyə. Elə bu dəmdə bir də gördülər ki, budur, keşikçilər bir adam gətirir. Yaxınlaşanda Koroğlu baxdı ki, çiynində kəpənəyi, əlində dəyənəyi cavan bir oğlandı. Özü də şəsli, bəsli, bazburutlu bir şey idi. Soruşdu keşikçilərdən ki, kimdir bu? Keşikçi dedi, bilmirəm, nə qədər elədik demədi. Səni görmək istəyir. Koroğlu dedi, bala, kimsən? Nə istəyirsən? Oğlan qabaqca salam verdi. Koroğlu əley çaldı. Onda oğlan Koroğludan soruşdu. Hələ bir qabaqca deyin görüm, sizin ilxınız itib yoxsa yox? Koroğlu dedi, hə, itib, necə bəyəm? Oğlan elə bil arxayınladı, dedi. Qoy hələ bir nəfəsimi dərim, yorulmuşam. Koroğlu dedi, əyləş. Oğlan əyləşdi, patabalarını açdı, çarıqlarını çıxartdı, bir tərəfə qoydu. Sonra corablarını çıxartdı, onları da bir tərəfə qoydu. Ondan sonra başını qaldırıb dedi, Koroğlu, mən Ballıcalı Qaraxanın mehtəriyəm. Budur, 3 gündür ki sənin ilxını Qaraxan tutub. Gəlmişəm sənə xəbər verməyə. Dürətdə ilxının içindədir. Mən də elə ondan bildim ki, ilxı sənindir. Koroğlu elə bunu eşitcək, dik yerindən qalxdı. Dedi, Dəli Həsən. Dəli Həsən dedi, bəli, qoç Koroğlu. Dedi, mən gəlincə bu oğlanın üstündə gözün olsun. Dəli Həsən dedi, baş üstə. Ondan Koroğlu üzün dəlilərə tutub dedi, At belinə mərd dəlilər, Ballıcaya səfərim var. Dava günü qurt dəlilər, Ballıcaya səfərim var. Hünər eylər, qoç oğlu qoç, qorxar keçməz yanından köç, alın ələ misri qılınc, Ballıcaya səfərim var. Hədiyan sözə bəli deməm, müxənnət çörəyin yeməm, qoy düşmən bilsin mən kiməm, Ballıcaya səfərim var. Şeşbərim susuyub qana, düşmanlarım gəlib cana, qan udurram Qaraxana, Ballıcaya səfərim var. Koroğluyam, budur sözüm, Müşkül işə necə dözüm, heç qovğadan doymaz gözüm, Ballıcaya səfərim var. Koroğlu sözünü tamam eləyib, quş kimi sıçradı qıratın belinə. At bir dəfə kişniyib, 2 dal ayağı üstə qalxdı, dəstənin qabağına düşdü. Dəstə Ballıcaya üz qoydu. Yolları, yamacları üz elədilər, dağları, daşları düz elədilər, ildırım kimi süzüb Ballıcaya çatdılar. Koroğlu dəliləri kənarda qoydu. Özü ilxıçı paltarı geyinib, altdan da misri qılınç bağladı, şəhərə girdi. Gəzə-gəzə, dolana-dolana, gəlib Qaraxanın yanına çıxdı. Qaraxan 3 gün idi ki, ilxını tutmuşdu. Amma bir dənə ilxıçı ilxını boynuna götürmürdü. Qaraxan nə qədər döyürdü, söyürdü, qorxudurdusa, yenə də bir şey çıxmırdı. İlxıçılar, mehtərlər bilmişdilər ki, ilxı Koroğlunundur. Odur ki, bir adam yaxın düşmürdü. Yenə də Qaraxan ilxıçıları, mehtərləri yığmışdı başına. Bir də baxdı ki, budur, bir adam gəlir, bir adam gəlir, elə belə Rüstəm Zaldı. Amma pal-paltarından ilxıçıya oxşuyur. Ürəyində sevindi ki, bu çox yaxşı oldu. Elə bunu götürürəm ilxıçı, tapşırıram ilxını buna. Qərəz o qədər gözlədi ki, Koroğlu gəlib çatdı. Ədəblə əlini döşünə qoyub, Qaraxana salam verdi. Qaraxan əli çalıb soruşdu. Aya, kimsən? Deyəsən, pal-paltarından ilxıçıya oxşuyursan, Koroğlu dedi. Bəli, ilxıçıyam. Neçə il idi ki, çənli beldə Koroğlunun ilxısını otarırdım. Budur, bir ay olar ki, məni çıxardıb qovub.
Qaraxan soruşdu. Niyə çıxardıb qovdu ki? Koroğlu dedi. Mənə dedi ki, day bəsdir bu qədər ilxıç oldum. Gəl indi mənə dəli ol. Mən boyun qoymadım. O da qəzəblənib məni qovdu. Qaraxan dedi. Səni Koroğlunun ilxısına göndərsəm gedərsənmi? Koroğlu baxdı ki, oğlan doğru deyirmiş. İlxı burdadır. Özünü bilməməzliyə vurub soruşdu. Necə yəni Koroğlunun ilxısına? Qaraxan loğvalana dedi. Koroğlunun həmin ilxısı bu saat burdadır. Gətirmişəm. Koroğlu özünü lap avamlığa vurub soruşdu. Necə gətirmisən? Xan dedi. Gətirmişəm də. Nə işim var necə gətirmişəm? Mən gətirdərəm. Koroğlu qəssən soruşdu ki, yaxşı, xan, birdən Koroğlu bildi. Onda neyinəyəcəksən? Xan dedi. Bilsin də, bilmiş mənə neyinəyəcək? Day burada Koroğlu özünü saxlaya bilməyib, dedi. Meydana girəndə pələng pəncəli, dağdar elini gəlsə Qaraxan, qıratın üstündə qılınc oynadar, lal eylər dilini gəlsə Qaraxan, mənəm deyib yekə danışma belə, görmüşəm zərbi dəstini hələ, qaldırar başına qırar gürz ilə, belini yəqin bil gəlsə Qaraxan, talar dövlətini aparar malın, dağdar varını, yaşılığın alın, yıxar evin, yaman eyliyər halın, soldurar gülünü gəlsə Qaraxan. Çətin qoz Koroğlu qorxa üşünə, yetər yağların yeddiyi beşinə, ayqıranda qatar qırat döşünə, bağlayar qolunu gəlsə Qaraxan. Koroğlunun bu sözünə Qaraxanın acığı tutdu. Dedi, mən dedim ki, mənə ilxıç ol, demədim ki, Koroğlunu mənim üstümə çək gətir. Bir də sən nə çox Koroğlu Koroğlu deyirsən. Koroğlu bir adsız, zansız, gədənin birisi. Mənsə xan. Özüm də İran padişahının qohumu. Koroğlu gəlmiş mənə neyinəyəcək? Qoy lap gəlsin. Onu bir Koroğlu eləyərəm ki, biri də yanından çıxar. Koroğlu baxdı ki, yox. Qaraxan özündən çox müştəbehdi. Elə bir istədi paltarını atıb desin, mən Koroğlu, özüm də budur gəlmişəm. Sonra lənət şeytana eləyib, aldı sazı dedi. Yox, xan, sən səhv eləyirsən. Demə ki, Koroğlu təkdir. Saysız-sansız dəlisi var. Dəmirçoğlu, Bəlli Əhməd, Eyvaz, İsabalısı var. Namərdlərdən durar İraq, mərdlər üçün arxa, dayaq, billur şüşə, eyvan, otaq, döşəməyə xalısı var. Dara düşsən eylər kömək, dava günü dosta gərək, açar süfrə, verər yemək, qeyrəti var, namusu var. Koroğlunun uca boyu, hər yerdə tutulur boyu, çənli beldə götür qoyu, ağır oba, ulusu var. Qaraxan bunun belə diri-diri danışmağından şübhələnmişdi. Düzdür, Koroğlu olmağını güman eləmirdi, amma elə ürəyinə üşütmə düşmüşdü ki, dedi, sən deyəsən şərəşürə adamsan, bizimki səndən tutmaz. Yaxşısı budur, çıx get burdan, səndən ilxıç olmaz. Bunu deyib, Qaraxan döndü getsin. Koroğlu baxdı ki, Qaraxan əkilmək istəyir. Aman verməyib onu yaxaladı. İlxıçı paltarını soyunub kənara atdı. Bir nərə çəkdi, Qaraxanın qulaqları batdı. Tez adamlarını köməyə çağırdı. O tərəfdən də dəlilər Koroğlunun nərəsini eşidib, sihirmə qılınç töküldülər. Ara qarışdı, dava başladı. Davanın şirin yerində Koroğlu özünü Qaraxana yetirdi. Misri qılınç havada parlayıb Qaraxanın təpəsində elə gözdən itdi ki, elə bil ildırım yerə soxuldu. Qaraxan bayağa cəhənnəmə vasil oldu. Qoşun Qaraxanı ölmüş görüb davam gətirə bilmədi. Qırılan qırıldı, qalan da qaçdı, dağıldı. Dəlilər qiymətdə ağır, vəznədə yüngül nə vardısa götürdülər. Dürətla bərabər, ilxını da qabaqlarına qatıb, Çənli belə yol başladılar. Dağ aşıb, düz keçib, gəldilər Çənli belə çatdılar. Nigar xanım qabağa çıxdı. Koroğlu atdan düşdü. Qaraxanın mehtərini gətirdilər. Koroğlu ona bir at, bir də qılınç bağışlayıb, dəlilərin içinə qatdı. Məclis quruldu, keflər duruldu. Sagi dolandı, ruh təzələndi. Nigar əlində badə Koroğlunun yanına gəldi. Dedi, ay Koroğlu, bilirəm, sən səfərdən davasız-şavasız qayıtmazsan. De görüm, ballıca səfərin necə keçdi? Kimlə qabaqlaşdın? Kimlə dalaşdın? Koroğlu badəni alıb içdi. Üç telli sazı döşünə basıb dedi. Ballıcada açdım meydan, müxənnət dilədi aman,
qabağımdan qaçdı düşman, yana deyim telli nigar. Nərəm davada qızğın nər, dünyada göstərdim hünər, boyandı əlimdə şişbər, qana deyim telli nigar. Müxənnətin üzü gülməz, namərd dostun qədrin bilməz, Koroğlu hünəri gəlməz, sana deyim telli nigar.